Allahumma tahhirni fihi min ad-danasi wal-aghdar wasabbirni fihi ala kainatil aghdar wa waffiqni fihi lit-tuqa wa suhbatil abrar bi'aunika ya qurrata aynil masakin. Ey Allah'ım, bu ayda məni çirkdən və çirkinliklərdən təmizlə. Həyata keçəcək müqəddəratıma məni dözümlü et. Bu ayda məni təqvalı olmağa və yaxşı əməl sahiblərinin kənarında olmağa müvəffəq et. Öz köməyinə xatir, ey miskinlərin gözünün işığı.